Amerika Birləşmiş Ştatları İsrailə dron və raket hücumuna cavab olaraq İrana qarşı sanksiyaları genişləndirib. Sanksiyalar siyasına 16 fiziki və 2 hüquqi şəxs daxil edilib. Onlar İranda pilotsuz uçuş aparatları istehsalı ilə məşğul olan şirkətlər və şəxslərdir. Amerika Birləşmiş Ştatları ilə yanaşı Böyük Britaniya da İrana qarşı sanksiyalar siyasını genişləndirib. Bildirilib ki, Britaniya sanksiyalar siyasına pilotsuz uçuş aparatları və ballistik raket sənayesi ilə məşğul olan İranın ümumilikdə 13 hərbi təşkilatını, fiziki və hüquqi şəxslərini daxil edib. Sanksiya tətbiq olunan hərbi qurumlar arasında İran Silahlı Qüvvələrinin baş qərargahı və Sepah Hərbi Dəniz Qüvvələrinin olduğu bildirilir.